Ünvanlı dövlət sosial yardımı haqqında Azərbaycan Respublikası qanununa əsasən, ünvanlı sosial yardım təyin olunan ailəyə əlavə dəstək olaraq, bir yaşa dək uşağı olduğu halda uşağın bir yaşı tam olan ayın sonuna dək aylıq müavinət təyin edilir. 2022-ci il yanvarın birindən sosial müavinətlərin məbləğinin artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 29 avqust tarixli 973 nömrəli fərmanda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası Prezidentinin 20 dekabr 2021-ci il tarixli fərmanına əsasən müavinətin məbləği 70 manat məbləğində müəyyənləşdirilib. Müavinətin təyin edilməsi üçün qeydiyyat yeri üzrə Dövlət Sosial Müdafiə Fondunun müvafiq şəhər rayon şöbəsinə müraciət olunmalıdır. Tələb olunan sənədlər 1. Müavinət, təqaüd və ya kompensasiyasının təyin olunması üçün şəxsin ailə vəziyyətini təsdiq edən sənəd, yəni ailə tərkibi haqqında yerli icra hakimiyyəti başçısının inzibati ərazi dairələri üzrə və ya sahə inzibati ərazi dairələri üzrə nümayəndələrinin arayışı, 2. Ərizə nümayəndə vasitəsilə təqdim edildikdə etibarnamə və ya qəyyum olmasını təsdiq edən sənədin sürəti. İşə götürən işçilərinin sayının və ya ştatlarının ixtisar edilməsi qərarına gələ bilər və belə olduqda ştat cədvəlindən kənarda qalan işçilər işdən azad edilir. Lakin əmək qanunvericiliyinə görə işçilərinin sayının və ya ştatlarının ixtisar edilməsi zamanı bəzi işçilərin ixtisarı qadağandır. Hamilə, habelə 3 yaşına da uşağı olan qadınların, 3 yaşına da uşağını tək başına böyüdən kişilərin, yeganə qazanc yeri işlədiyi müəssisə olub məktəb yaşına da uşağını tək başına böyüdən işçilərin, əmək qabiliyyətini müvəqqəti itirən işçilərin, işçinin şəkərli diabetlə və ya dağınıq sklerozla xəstə olması səbəbinə görə, Həmkarlar İttifakları Təşkilatının və ya hər hansı siyasi partiyanın üzvü olması motivinə görə, öhdəsində sağlamlıq imkanları məhdud 18 yaşına dək və ya birinci qrup əlil ailə üzvü olan işçilərin, məzuniyyətdə, əzəmiyyətdə olduğu vaxtda, habelə kollektiv danışıqlarda iştirak etdiyi müddət ərzində işçilərin bu məcəllərin 70-ci maddəsi ilə müəyyən edilmiş əsaslarla əmək müqaviləsinin ləğv edilməsi qadağandır. Lakin bu hallar müəssisənin ləğv edilməsi və müddətli əmək müqaviləsi vaxtının bitməsi səbəbindən əmək müqaviləsinə xitxan verilməsi zamanı nəzərə alınmır. Bundan başqa, müəssisənin ləğv edilməsi halları istisna olmaqla müddətindən asılı olmayaraq reabilitasiya müəssisəsində və digər reabilitasiya subyektlərində müalicə keçən əlilliyi olan şəxslərlə, həmçinin əlilliyi olan şəxslərin hüquqları haqqında Azərbaycan Respublikası qanununun 24.1-ci maddəsində göstərilən işçi ilə bağlanmış əmək müqaviləsinin işə götürən tərəfindən ləğv edilməsinə yol verilmir.